Müfik bir tapşırıq kimi mənim gözüm qabağına gəlirdi. Azərbaycan oğlunun gözündəki qığılcımı orada mən gördüm. Ağlıma gəlməzdi. Belə bir şey eləyəm və o tuta. Fikirləşirdi ki, bu yol keçilə bilməz. Göydə Allah yerdə qala bizi çox qorudu. Bu tipdə bir əməliyyatın planlanması olmamışdı. Və mən Şuşaya girəndə özümü çox xoşbəxt hiss etdim. Vicdanımın nə qədər rahatlıq içində oldu.